Bütün bu rəqəmlər düzülüb qabağıma. Ölüm günü, ad günü, ölüm günü, ad günü. Novruzali Mammadov təkcə talışların yox, bir Azərbaycan xalqının bir qəhrəmanı kimi tarixə düşdü. Allahumma salli ala Muhammad və ali Muhammad. Dedilər ki, o parkın axırı dənizdir. Eşidən kimi özümü məcbur elədim ki, tək-tənha gedim dənizin kənarına, orada oturdum xeyli. Sonra adət elədim, tez-tez gedirdim, otururdum, Xəzəri anırdım, uşaqlarımı, yoldaşımı, Lənkərana gedirdik. Çünki bu hökumət özünün nə qədər çirkin və nə qədər səviyyəsiz olduğunu bütün çılpaqlığı ilə göstərdi. Bəlkə bu faciə baş verməsəydi, mən də indi Azərbaycanda yaşayacaqdım. Niyə belə oldu mənim taliyim axı, nə eləmişdin o səlik? Amma mən inanmış bilirəm ki, xıdaman diyalam, xəlləq alam səysə bərhəqqi, əv heç vaxt ki, zulümü Bəcəzi onu bağatır inşallah. Olmaz. Allah zülümkara lənət eləsin. Ya Allah, Allah Novruzali Mammadovun yerini cənnətli qəlsin. Gedənə bax, gedənə. Ağlaya, ağlaya. Düşdüm yollara Yaray Rusiya Yar bağrını yaralı